Salam. Bugün sizlerle birlikte yeni video geldi. Belə paketler gördünüz. Deməli yeni şeyler aldım. İndi gəldim vallah. Gəldim və dedim ki bunları sizə göstərim. İlk öncə gördüyünüz kimi hər biri mordur. Ən sevdiyim rəng. Belə bir şey aldım, termos. Bu dayanamayıb qurdum. İpi falan vardı burada. Belə kromli həm də. Mən kromli termos həmişə istəyirdim. Keçən dəfə də getmişdim almağa. Amma tapamamışdım deyə mor bir almışdım. Sonra da üstünə stikerlər yapışdırıb işlətmişdim. Amma bu çox yaxşıdır. Bu sizə başqa şey üçün mən getmişdim. Amma bu görüb tez bu aldım. Təbii ki də bu orada buraxa bilməzdim. Belə kromili. Çox bəyəndim ha bu. Həqiqətən. Çox qəşəng idi. Üstündəkilərə baxın, çox tatlışdı. İki də əşya almışam. İndi ikinciyi də göstərim sizə. İkinci çox qəşəngdir, çox əla bir şey. Əla, əladan da yaxşı. Əladan əla. Baxın, belə bir də şeydir. Bu nə olduğunu sizə deyim. Belə baxın, rulon şəklində bir şeydir. Şeydir bu. Deməli, bu belə uzundur. Belə yerə belə sərirsiniz. Bu kağız kimidir. Sonra uşaqlar bu karandaşla baxın belə rəngliyir. Bu hər şey var idi və 3 metrədir belə. Uşaqlar belə rəngləyir. Sonra onları kəsib divarlara belə yapışdıra bilər. Stickers kimi də, yəni stickers. Qəşəngdir. Baxın bu göstərmək sizə baxın. Bir dəqiqə. Qoy bir də açım. Baxın. Belə rulon şəklindədir. Əla deyə bu. Çox bəyəndim. Buradan şey yapışdırırlar. Baxın belə baxın. Belə qoyursunuz. Sonra boyayırsınız bunları. Kəsib yapışdırırsınız. Mən astronotlu götürdüm. Divara yapışdıracağam. Məncə divarla çox qəşəng dekor olar. Bu qardaşımla eləyəcəm. İndi qardaşım evdə deyil deyə. O gözləyirəm. Dəqiqə, bu mən qutusuna qoyuram. Qardaşımın gəlməyini gözləyirəm. Bəlkə videosunu attım, bəlkə ata bilsəm, o da videosu atacaq. Deməli, aldıqlarıma baxın, göstərim. Belə. İnşallah qardaşım gəlsin. Əgər ata bilsəm videosunu atacağam. Bay bay. Gələn videoda görüşərik.